Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Bratislava görüşündən nəticə gözləyirik. Rəsmi Moskva danışıqlarda real nəticənin əldə olunmasına ümid edir. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycanlı həmkarı Elmar Məmmədyarovla görüşdən sonrakı mətbuat konfransında nazirlərin sabaha planlaşdırılan görüşü və Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin hazırki vəziyyəti ilə bağlı sualları cavablandırıb, Lavrov həmçinin jurnalistlərin qarşılıqlı səfərlərinə də münasibət bildirib. Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov isə qoşunların təmas xəttində vəziyyətin qiymətləndirilməsi üçün Minsk qrupu həmsədrlərinə müraciət olunduğunu açıqlayıb. Əvvəlcə təkbətək, sonra isə geniş tərkibdə keçirilən görüş zamanı ölkələr arası münasibətlərin inkişaf səviyyəsi müzakirə olundu. Görüşdən sonra nazirlər mətbuat nümayəndələri ilə görüşdü. İki ölkə arasında iqtisadi, hərbi və digər sahələrdəki əməkdaşlıq səviyyəsinə toxunan nazirlər qarşılıqlı ticarət dövriyyəsinin 2,5 milyard dollar təşkil etdiyini bildirdilər. Elmar Məmmədyarov regionda təhlükəsizliyin vacibliyini önə çəkərək bu amilin xüsusilə hazırda münaqişə tərəflərindən biri olan Azərbaycan, eləcə də torpaqlarımızın 20%-ni hələ də işğalda saxlayan Ermənistan üçün olduqca önəmli olduğunu vurğuladı. Sabah Azərbaycan və Ermənistanın baş diplomatları arasında aparılacaq Bratislava danışıqlarından gözləntilər açıqlandı. Əgər Ermənistan tərəfi münaqişənin həllindən sonra ki, bu gec-tez mütləq olacaq, erməni xalqının təhlükəsizliyi məsələsini qaldırırsa, biz də Azərbaycan xalqının təhlükəsizliyi məsələsini qabardırırız. İstər 5+2, istərsə də 7 rayonun qaytarılması olsun. Bunun üçün isə məruzə hazırlanması lazımdır. Biz həmsədrlərə müraciət etmişik ki, vəziyyətin qiymətləndirilməsi üçün xüsusi məruzə hazırlasınlar. Çünki təhlükəsizlik məsələsinin həlli yolları qiymətləndirilməlidir. Bunun üçün isə ciddi substansiv danışıqlara ehtiyac var. Ümid edirəm ki, sabah bu danışıqlarda yeni mərhələnin təməlini qoyacağıq. Rusiyanın Xarici İşlər Naziri isə Azərbaycanlı və erməni jurnalistlərin qarşılıqlı səfərlərinə toxundu. Səfərlər rəsmi Moskvanın da iştirakı ilə münaqişə tərəfləri arasında əldə olunan qeyri-rəsmi anlaşma nəticəsində reallaşdırılıb. Rusiya bu təşəbbüsün müəlliflərindən biri idi. Çünki ilin əvvəlindəki Viyana samitindən sonra Azərbaycan, Ermənistan və Rusiya Xarici İşlər Nazirlərinin həmsədrlərinin iştirakı ilə Moskvada görüş oldu. Görüşdə qeyri-rəsmi sənəd razılaşdırıldı. Hər birimiz humanitar mübadilənin lehinə çıxış etdik. Orada həm həlak olan və əsir götürülən insanlar, həm də jurnalistlər və sadə vətəndaşlar arasında dialoqla bağlı müzakirələr aparıldı. Hesab edirəm ki, bu çox vacibdir. Çünki münaqişə ilə bağlı istənilən qərarı yerli əhali verməlidir. Ona görə ki, insanlar, jurnalistlər bir-biri ilə nə qədər çox təmasda olsalar, təmas xəttində baş verənləri nə qədər geniş işıqlandırsalar, əldə edəcəyimizə inandığımız razılaşmalar da bir o qədər möhkəm və dayanıqlı olacaq. Lavrov Moskva ilə Bakı arasında hərbi texniki əməkdaşlığın da strateji tərəfdaşlığın ən vacib sahələrindən olduğunu diqqətə çatdırdı. Nazir bu sahədə əməkdaşlığın beynəlxalq qanunvericiliyə uyğun inkişaf etdiyini bildirdi. Fərid Azəri, Könül Quliyeva, İlham Hikmətoğlu, ARB xəbər.